Salam, hər vaxt o seyir gözəl YouTube izləyicileri. Mən Maksud Mahmudov, həmşəkimizin qarşısındayım. Bu günləri mən bir məqama toxunacağım. Yəqin ki, bu mənim dediyim bir çox adamlarını düşündürür. Əzləsər, hamı bilir ki, Azərbaycanın durumu çox acınacaqlı gündədir. Bu koronavirus bir yandan, xəstəlik baş alıb gedir, başına yanını tuta bilmir bizim hakimiyyət. Xəstələri yerləşdirə bilmir, müalicələr yoxdur, dərmanlar od qiymətinə. Hamını salıblar evlərə, ağızlarını bağlayıblar. Yıxıl acından öl. Ən əsası da ki, bizim 2-ci Qarabağ savaşından sonra bizim nə qədər şəhid verdik 3000-ə yaxın, nə qədər biz əz izləyicilərimiz, qazilərimiz var, yaralılarımız və döyüşdə vuruşanlarımız, onların da problemleri əlbəttə hamısı döyüş bölgəsindədir. Yaxşı. Bizim qeydirmə müxalifət hardasın? Bütün qeydirmə partiya rəhbərləri siz hardasınız? Niyə səsinizi çıxarmırsınız? Bu da miting kimi bir şeydir. Çıxın belə, açın heç olmasa belə cəmaatı marifləndirin də. Elə mərsiz axır, bilirsiniz niyə? Çünki Azərbaycanın elə müxalifəti də İlham Əliyevdir. Mən öz doğrudan da izləyicilərim, artıq mənim öz kanalım Maksudla Tetatet abunə ola bilərsiniz. Artıq burada da Passevedə də hər gün çıxışlarım gələcəm, amma öz həftədə iki dəfə canlı yayımda Maksudla Tetatet. Mənim kanalım ancaq Azərbaycanda. Mən niyə görə o kanalı yaratdım? Mən birini qoyub birinə keçməyim. Ancaq və ancaq nömrəm də orada olacaq. Azərbaycanda Azərbaycan vətəndaşlarının başına bu məmurların daş düşsün başlarına, nazirlərin, deputatların, prezident administrasiyasının, Azərbaycanın rəhbərinə haqsızlığı gücümü çatandan burada deyəcəm. Mən sağına soluna baxan dönəmdə açıq aydın deyəcəm. Kimin nə şikayəti olsa buyurub o nömrəyə zəng edə bilər, mən də işıqlandıracağam. Maksudla Tetatet. Deməli bu bir yana. Reklam xarakteri çıxar sizdən üzr istəyirəm. Bu müxalifət liderləri. Şəkər bura kimi ildə bir kərəm çıxırsınız. Haradasınız? Hara yoxa çıxmısınız? Haçan İlham Əliyə pul verəcək ki, çıxın heç olmasa yalandan qışqırın bir 1000-2000 adam. Yazıq cəmaat da inanırlarsa, durub dalırsa soyuqda, polisin dəyənin altında çıxırlar. Ürəkli yaxşı qardaşlarımız gedib həbs olunurlar. Liderlər birindən ikisindən uzaq. İlham Əliyevə də məruz edirsiniz ki, fiso, hamısı çatdı, niyə mitinglər eləmirsiniz, niyə bizim bugünkü gün bu balalarımız döyüş bölgəsində Azərbaycanda koronavirusdan 190 manatdan dolanmaq olar, çıxın deyin İlham Əliyev 190 manatdan dolanmaq olar, çıxsınlar düşünlər bu şəhid ailələrini 300 manatdan saxlamaq olar, geç saxla görüm indi İlham Əliyev, Mehriban Əliyeva, balalı saxla gidən 190 manatdan bütün ailəyə bir dənə və yaxud o şəhid ailələrini özün də oplal, görüm saxlaya biləcəksən, niyə çıxıb demirlər bu müxalifət liderləri, niyə? İndi deyəcəklər, sən orada nə özü danışırsan, mənə icazı versinlər, girin Bakıya, görsünlər ki, əsli müxalifət necə yaratmaq lazımdır, sözünü demək necə lazımdır. Əsli müxalifət bugünkü gün mühacirdə olan, sözünü bu, boyunlarını kəfənli giyinib, sözünü buradan deyənlər, bu mavi ekrandan deyən qardaşlarımızdır, bacılarımızdır. Haradasınız siz müxalifət liderləri? Nə tez satıldınız? Bax, əsas məsələ budur, əzləyicilər. Oturublar hamısının, əlbəttə ki, hamısına ayda 5-10 min, indi deyərlər ki, tutmuşsan, hamısına ayda bir 5-10 min pul gəlir. Bir-iki dənə saf müxalifətçi partiya liderləri var ki, qabaqlarında baş əyirəm olaraq ki, doğrudan da halaldır, vuruşurlar, amma tək qalıblar da. Əsas kobralar var, kobra müxalifət. Yalandan cəmaatın da sevgisi alıb, yazıq mənim millətim, elə biri də mən. Azı çıxın deyin də, deyin bu nədir belə? Nə 190 manat, nə 200 manat yaralı qaziyə, nə şəhid ailəsində 300 manat. Bu nədir belə? Harada görükür? Həmin o nazirlər, məmurlar, həmin o 190 manatla, 250 manatla, 300 manatla dolana bilərlər ki, bu canını, qanını torpağa dökən, bu koronavirüsdə işdən bir balacalarını saxlayanlar bu maaşlarla dolana bilərlər, əzləyicilər. Bax, ona görə deyirəm, Azərbaycanın müxalifəti də Azərbaycanın iqtidarı da İlham Əliyev özüdür. Həmişəki kimi bir iki saatdan sonra sübh nalansıdır. Allah-u Teala
bütün namaz kılanların namazını kabul etsin. İnşallah, inşallah günümüz de uğurlu açılsın. Hamımızın kabağında baş eylemeyi izleyiciler. Allah Teala sizi korusun. Xatadan balınızı ağırlasın. Sağ olun.